ümumiyyətlə 20-ci ildən sonra, yəni müharibədən sonraki dövrdə müxtəlif variantlardan istifadə edərək siz qeyd edirsiniz ki, manipulyasiyanı həqiqətən elədi. Ermənistan rəhbərliyi və onun havadarlarının belə təsiri ilə sülh prosesini və sülh sazişini bağlamağa can atmır. Yəni hər bir anda biz diqqət yetiririk ki, müəyyən mənada sülh sazişinin yaxınlaşması prosesi başlayır. Birdən kənar addımlar atırlar ya başqa aktyorlar bura müdaxilə edirlər. Ona görə də bu proses pozulur, bu proses dayanır. İndi eyni formada bir müddət bundan əvvəl qarşılıqlı sülh sazişinin mətni üzərində artıq söhbət gedirdi. Amma sonra gördük ki, Ermənistan tərəfi bir tərəfdən, Rusiya ikinci tərəfdən müdaxilə etməyə başladı və proses yenə dalana dirəndi. Bu bir tərəfdən Ermənistan qeyd edir ki, Azərbaycanın ərazi bütövlüyünü 91-ci il Almata bəyanatına uyğun olaraq tanıyır. Amma bu bir tərəfdən də yenidən iddia qaldırır ki, Qarabağ erməni əhalisinin təhlükəsizlik məsələsi beynəlxalq belə deyək, müstəviyyət çıxarmalı və s. Yəni deməsi ilə ki, bir-birini inkar edən belə davranış nümayiş etdirir. Bu da təsadüfü deyil. Əsas onların məqsədi ondan ibarətdir ki, bu prosesin nə qədər imkanları çatırsa uzatsınlar. Və belə bu uzatma prosesində də güya düşünürlər ki, müəyyən beynəlxalq aləmdə dəyişikliklər baş verəcək, deyək ki, yəni Türkiyənin seçkilərindən əlaqədar olaraq, Ukrayna Rusiya müharibəsindən əlaqədar olaraq, yəni Avropa İttifaqının müəyyən burada missiyası da gəlib, müəyyən belə davranışlar sərgiləyəcək. Bu fonda istəyirlər ki, Ermənistanın o əvvəlki müharibədən əvvəlki dövrə uyğun olan bir davranış modelini özlərini belə tarazlaşdırmış formada dünya ictimaiyyətinə təqdim etməyə çalışacaqlar və bu da ki, əbəs yerədir, çünki Azərbaycan ordusu artıq öz sözünü deyib və indiyənə qədər olduğu kimi də Azərbaycan öz maraqlarını güdməkdə belə israrlıdır və açıq da deyim ki, bütün Ermənistan mətbuatı neçə gündə artıq yazır ki, mümkün bu müzakirələrində Ermənistan növbəti dəfə biabırçı formada belə ucuzlaşmış bir duruma düşdü və Azərbaycan rəhbərliyinin o argumentləri qarşısında heç bir belə deyək, normal bir fikir səsləndirə bilmədi. Bu mənada Azərbaycanın mövqeyi gündən-günə möhkəmlənir, amma eyni zamanda təxribatçı xəttlər də davam etməkdədir. Məsələn, əgər dünənki hadisələrə diqqət yetirsək, bir gündə təxminən 15 atəşkəs rejimi 15 dəfə pozulmuşdu. Bunu necə izah etmək olar? Dünən, deyək ki, fevralın 20-sinə təsadüf edən bu hadisələr bir il ondan əvvəl, fevralın 20-sində Rusiyada bir strateji əməkdaşlıq haqqında bir saziş imzalanmışdı. Bir ilin yəni, belə mi qeyd edirlər? Həmən o sadəcədə Rusiya nə Dövlət Dumasına çıxartdı, nə müzakirə etdi, nə ratifikasiya etməyə can atdı. Yəni, demək istəyirəm ki, Rusiya tərəfindən də bax, belə baskı prosesi baş verir. Nəzərə alsaq ki, bu atəşkəs rejimi həm də Rusiya sülh məramları olan ərazilərdə də baş verir. Şuşa belə ətrafında, Ağdərə ətrafında eyni zamanda, deyək ki, nəzərə alsaq ki, Ermənistanın sərhədlərini istər Türkiyə tərəfindən, Naxçıvan tərəfindən, İran tərəfindən Rusiya hərbçiləri belə sərhədi mühafizə edirlər və sədərək ərazisi baxımından atəşin pozulması deyək ki, ya Tovuz istiqamətində atəşin pozulması, bütün bunların hamısında birbaşa olaraq heç şübhədə olur ki, Rusiyanın iştirakı var.